Müəllim adı şərəflidir, ucadır, müqəddəsdir müəllim peşəsi. Çünki yeganə insandır ki, sənə hər şey öyrədir. Elm, bilik verməklə yanaşı, həyatı da öyrədir. Odur ki, ildə bir dəfə də olsa 5 oktyabr tarixində müəllim günü qeyd olunur. Bugünlə əlaqədar olaraq Şəkidə Mirzə Fətəli Axundzadə adına Mədəniyyət Mərkəzində Doğma Məktəb Yolları adlı tədbir təşkil olundu. Tədbirdə şəhərimizin təhsil və mədəniyyət sahəsində çalışan müəllimlər iştirak edirdi. Həmçinin müəyyən fəxri adlara və mükafatlara layiq görülən sayılıb seçilən müəllimlər də tədbirə dəvət olunmuşdu. Tədbirdə müəllimlərin şərəfli ömür yollarını əks etdirən video çarxlarla yanaşı, həmçinin vaxtı ilə Şəki və ətraf kəndlərdə müəllimlik peşəsi ilə məşğul olan və böyük hörmət qazanan neçə-neçə savadlı kadrlar yetişdirən müəllimlər haqqında da məlumatlar əks olundu. Tədbirin keçirilməsində əsas məqsədimiz müəllimlərimizin bayramını şən əhval-ruhiyyədə keçirmək, onların bayramını birlikdə qeyd eləmək və eyni zamanda onların həddindən çox şərəfli peşə sahibləri olduğunu ətrafa və onlara bir daha sübut eləməkdir. Bayram gününə rəqs və musiqi nömrələri xüsusi rəh qatdı. Balacaların rəqsi isə tədbir iştirakçılarının xüsusi marağına səbəb oldu. Balacalar müəllimlər qarşısında milli rəqslərlə yanaşı həm də xarici rəqsləri də ifa edərək bacarıqlarını nümayiş etdirdilər. Tədbirin keçirilməsində əsas məqsəd müəllimin keçdiyi şərəfli ömür yolunu həm müəllimlərin özlərinin, həm də hər kəsin bir daha diqqətinə çatdırmaq idi. Biz də bu tədbirdə uşaqlarımızla birlikdə müəllimlərimizi öz rəqslərimizlə təbrik etdik. Mən də öz həmkarlarımı, müəllimlərimi hamısını bu gün münasibəti ilə ürəkdən təbrik edirəm. Müəllimlərimi təbrik edirəm. Bayramınız mübarək. Bütün müəllimləri təbrik edirəm. Bayramınız mübarək. Ümummilli lider Heydər Əliyev müəllimə yüksək qiymət verərək, mən dünyada müəllim adından böyük ad tanımıram deyirdi. Gəlin, müəllim adına dəyər verək.